videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. İlahiyatçı Hacı Şahin Həsənli bir gün əvvəl Baku Medikal Plaza'nın kardiologiya şöbəsində yox, təcili yardımında olub. Ona xəstəxanada yatmaq tövsiyə olunub, amma o, xəstəxanaya qəbul olmaqdan imtina edib, müvafiq sənədə imza atıb gedib. Bunu Telegraf.com-a Baku Medikal Plaza'nın kardiologiya şöbəsinin müdiri tibb elmlər namizədi Üzeyir Rəhimov deyib. Profesorun sözlərinə görə, Hacı Şahini xəstəxanada növbəçi həkim qəbul edib. Stat. Xəstəxanada yatmalı olduğu bildirilib, damarlarının yoxlanmağı tövsiyə olunub, çünki şikayətləri ürək ağrılarından imiş. Ağrısı keçdiyi üçün yəqin ki, sabah bir gün gələrəm deyib, yatmaq istəməyib və evə gedib. Klinikada ondan iltizamnamə alıb ki, evə getməyiniz risklidir, problem ola bilər, amma o, hər şeyə rəğmən kağızları imzalayıb gedib. Üzeyir Rəhimovun sözlərinə görə, Hacı Şahin Həsənli xəstəxanaya müraciət edəndə ağrıları keçibmiş. Stat. Tipik ürək ağrısı olduğu üçün ısrarla xəstəxanada yatmaq tövsiyə olunub. Şikayətinə görə, onda ürəyin işemik xəstəliyi olduğu onsuz da bilinir. Troponin deyilən analiz yoxlanılıb, onun miqdarı yüksək çıxıb, amma o, bütün tövsiyələrdən imtina edib. Azərbaycanda belə hallar çox olur. Troponi yüksək olub, nə qədər etsək də xəstəxanada yatmaqdan imtina edən o qədər insanlar var ki, professor Hacı Şahin Həsənlini şəxsən tanımadığını deyib. Stat. Onu heç vaxt müayinə etməmişəm. Bildiyim qədəriylə heç ürək həkimində də olmayıb. Onun ürəyinə stent qoyulduğu deyilir, amma bu əsassızdır. Anjı olunmayan xəstiyə stent qoyula bilməz. O, ümumiyyətlə, anjı da olunmayıb. Heç vaxt ürəyindən şikayətlənməyib. Bu, ilk əlamətlər olub. Qeyd edək ki, tanınmış ilahiyyatçı Hacı Şahin Həsənli bugün səhər saatlarında 48 yaşında ürək tutmasından vəfat edib. Hacı Şahin, mənəvi dünya milli mənəvi dəyərlərimizin təbliği iştimai birliyini, təsisçisi və sədri eyni zamanda Qafqaz Müsəlmanları İdarəsinin Nəsimi rayonu üzrə nümayəndəsi idi. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.